Elnur Bey, Ermənistan hər vacib danışıqlarda olduğu kimi yenə də məqsədli şəkildə Moskva görüşü öncəsi həftə ərzində sabitliyi pozmağa cəhd göstərdi. Daha sonra isə Moskvada Cənubi Qafqazda sabitliyin davamlı olması üçün region ölkələrinin əməkdaşlıq müzakirələrinə qoşuldu. Və növbəti həftədə Brüssel görüşü var, bilirsiniz. Vacib danışıqlar öncəsi Yerevanın təxribatları danışıqlarda Ermənistana necə qayıda bilər sizcə? Erməni təxribatından danışırıqsa, yəni 100 illərdir Ermənistanın və ya ermənilərin Azərbaycana qarşı təxribatları fərqli şəkillərdə davam edir. Yəni bu ilk dəfə baş verən bir hadisə deyil və xüsusilə keçən il Azərbaycan ordusunun qalib gəlməsindən sonra, zəfərindən sonraki mərhələdə biz baxdığımız zaman baxırıq ki, Ermənistanda yəni sonraki mərhələdə görürük ki, Ermənistan əslində öz daxilindəki problemləri eyni zamanda Azərbaycan və Ermənistan arasında Rusiyanın arabuluculuğunda, yəni vasitəçiliyində bağlanmış 10 noyabr sarışından sonraki mərhələdə də təqribatlarla pozmağa çalışır. Bir tərəfdən hakimiyyət, Paşinyan hökuməti Azərbaycanla hər türlü əməkdaşlığa hazır olduğunu vurğulamağı söyləsə də, amma digər tərəfdən baxırıq ki, sərhəd bölgələrində Azərbaycan əleyhində Ermənistanın təxribatı, yəni Ermənistan ordusu sözünü işlətmək istəmirəm, çünki artıq Ermənistan ordusundan da bəhs eləmək imkansızdır. Artıq bir dağılmış bir Ermənistan ordusu mövcuddur. Ona görə mən fikirləşirəm ki, Ermənistanın daxilindəki iqtidar müxalifət problemi, Rusiyanlı, Qərbiyanlı fərqli qüvvələrin çəkişməsi eyni zamanda Paşinyan hökumətinin ən azından Paşinyanın son dövrlərdə pozitiv mesajlarını kölgələmək üçün müxalifətin, Ermənistan müxalifətinin ordu üzərindəki nəzarətli gücü olan qüvvələrin bu təxribatlarla sülh prosesini çətinləşdirmək üçün etdikləri girişimdir. Yəni, Brüssel mərhələsi öncəsində də və ondan sonra da biz bu gün təxribatları çox görəcəyik. Yəni, Ermənistanla hər zaman diqqətli olmaq lazımdır. Siz vurguladınız 3+3 formatındakı görüşmələr öncəsində də, sonrasında da, yəni bu əslində nəyi göstərir? Ermənistan hər hansı bir şəkildə öz iqtidarlarının, yəni öz baş nazirlərinin vermiş olduğu vədləri hər hansı bir şəkildə yerinə yetməyə hazır deyil. Ermənistan düşmüş olduğu problemlərini bir şəkildə sərhəddə Azərbaycanla bu təxribatlarla yenidən qərbdə və ya dünyada öz dəstək gözləmiş olduğu Fransa, Amerika və digər dövlətlərdə sanki Azərbaycanla belə bir təxribatı daha da gərginləşdirərək prosesi uzatmağa çalışır. Yəni, bu, o şəkildə mən izah edərdim. Ermənistan, yəni, qısaca, öz daxilindəki problemləri bir şəkildə Azərbaycan sərhədində bu cür hadisələrlə diqqəti yayındırmağa çalışır. Yəni, cəmiyyətindəki problemlərdə diqqəti yayındırmağa çalışır və davamlı olaraq Azərbaycan-Ermənistan problemlərini ortaya çıxardaraq sosial problemlərini gizlətməyə çalışır. İndi Brüssel görüşünə diqqət edək. Yəni, Brüsseldə hər hansı bir pozitiv bir nəticə gözləməyə də çox ümidli baxmamaq lazım, amma hər formatda Ermənistan və Azərbaycan arasında görüşmələr müsbət bir xarakter daşıyır mənim fikrimcə. Bəy, Onur bəy, bir neçə nüansla bağlı bizə geniş məlumat verdiniz, həmçinin də Ermənistan müxalifətinin motivləri ilə bağlı. Ümumiyyətlə, bu ölkənin daxilinə baxdıqda belə bir assosiasiya yaranır ki, indi bilmirəm, razılaşacaqsınız yoxsa yox, müxalifət konkret olaraq, müxalifətin böyük bir qismi belə deyə obyektiv yanaşsaq, demarkasiya delimitasiya əleyhinədir, kommunikasiyaların açılmasının da əleyhinədir. Deyirlər ki, belə addım atdığı halda Ermənistan hakimiyyəti yenidən Ermənistanı satmış sayılacaq. Amma buna paralel Paşinyan hakimiyyəti irəli addım atmır. Sanki elə fikir yaranır ki, saqqız kimi bu məsələ uzanır. Bunun sonrasını siz nədə görürsünüz və Ermənistanın irəli addım atmamasının səbəbi məhz bu müxalifətlə olan qarşı durmadadırmı? Yəni Paşinyanın müxalifətdən postuna görə qorxmasındadırmı? Yoxsa digər nüanslar var? Ya, bütün nüansları biz daxil eləməmiz lazımdır. Yəni, tək bir şeylə onu izah eləmək çətin olar. Həm Paşinyanın
hilegərliyini də burada diqqətə çatdırmaq lazımdır. Çünki mənim fikrimcə son 30 ilə baxdığımız zaman Azərbaycan-Ermənistan arasında Minsk qrupu vasitəçiliyində bir çox görüşmələr olduğu vaxtda xatırlayırsınız, yəni artıq imzalar atılacaq, sülh mərhələsinə keçiləcək deyilən bir mərhələdə belə Ermənistan prezidentləri, Sarkisyan olsun, Koçaryan olsun, masadan qaçdıqlarını biz xatırlayırıq. Yəni bu, erməni ilə gəldiyi şəklində izah olunabilir. Paşinyanda da eyni şey var. Paşinyan çox yaxşı bilir. Bir tərəfdən özünü sülh sevər kimi göstərməyə çalışır, amma digər tərəfdən sonuç, nəticə olaraq Paşinyan iqtidardadır. Yəni daha çox parlamentdə də çoxluq Paşinyan partiyasındadır. Yəni istədikləri şəkildə buna nail ola bilərlər. Amma digər tərəfdən əlbəttə müxalifətin və xüsusilə Rusiya meyllilərin də gücünü diqqətə almaq lazımdır. Demarkasiya, delimitasiya problemləri əslində müxalifət, erməni müxalifəti də bilir ki, əgər belə bir şey bugün baş versə, bu Paşinyanın reytinginə çox artıracaq. Çünki biz bilirik ki, bütün nəqliyyat yollarının açılması deməsi Ermənistan iqtisadiyyatının da inkişafına təkan verəcək. Bugün Ermənistan iqtisadi olaraq da çökmüş bir vəziyyətdədir. Ona görə də müxalifət bir şəkildə bu fərqli şəkillərdə bunu izah edərək bu delimitasiya, demarkasiya problemlərini daha da gündəmdə tutmağa çalışır. Paşinyan hökumətinin bir uluru kimi göstərməmək istəyir. Arxa planda mənim fikrimcə və bir nəticə olaraq da Ermənistandakı iqtisadi çöküşün davam etməsi eyni zamanda müxalifətin də reytinqindən artmasına və bir sonraki seçimlərdə müxalifətin səs qazanmasına gətirib çıxaracaq kimi bir algı içərisində bu girişimlərdədirlər. Yoxsa ağıllı qüvvələr, yəni Ermənistanda yəqin ki, bunu düşünə biləcək qədər insanlar mövcuddur. Yəni bilirlər ki, artıq ordu olaraq Ermənistanın təkrar bir şəkildə toparlanıb Azərbaycanın güclü ordusu qarşısında, yəni bu təxribatlar deyil, hər hansı bir 3-cü Qarabağ müharibəsinə başlaması deməsi Ermənistanın dövlət olaraq iflasına gətirib çıxara bilər. Bunu yaxşı başa düşürlər. Amma digər tərəfdən də baxdığımız zaman müxalifət bunu süni vasitələrlə digər tərəfdən iqtisadi problemləri daha çox dərinləşdirməyə çalışırlar ki, Paşinyanın nüfuzu, reytingi daha da aşağı düşsün və özləri hakimiyyəti yapsın. Yəni, amma biz yenə ümitli bir şəkildə Rusiyanın da vasitəçiliyi ilə yəqin ki, ilərləyən dövrlərdə Paşinyanın ən azından yəni nümayiş etdirdiyi üçün sevər mövqeyinin gerçəkləşəcəyini ümid edirlər. Bəli, bəli, Nur bəy. Vəziyyət qəlizdir, sizin də qeyd etdiyiniz kimi. Bir çox nüanslar var burada. Təkcə müxalifət faktorunu da ortada nəzərə almaq olmaz. İndi baxa görək, bundan sonrası necə olacaq? Nəzərə alsaq ki, Paşinyan da irəli konkret addım atmaq istəmir və biraz belə deyək, biclik var onda, manevr etmək və digər nüanslar. Bunları da təbii ki, nəzərə almaq lazımdır. Və söhbətinizin əvvəlində qeyd etdiyiniz nüansı sözün əsr mənasında əksəriyyətimiz yadımızda saxlamalıyıq ki, Ermənistanla istənilən halda ehtiyatlı davranmaq lazımdır. Çünki vaxtilə düşmən olan, indi, yəni indi də bir çox revanşist hərəkətlər var orada. Gələcəkdə bunun acığını çıxmaq hissəri hələ də qalmaqdadır. Buna görə də sizin dediyiniz məsələ vacibdir. Çox sağ olun, bağlantıya qoşulduğunuz üçün.